Salam, hər vaxtınız xeyir dostlar. Bu videoda JF-17 ilə bağlı bir mövzudan danışmaq istəyirəm. Bu məsələyə aydınlıq gətirmək istəyirəm. Belə ki, bir çox insan düşünür ki, bunu JF-17 videolarıma da yazırdılar ki, JF-17 MiG-21-in bazasında yaradılıb. Onun davamıdır, nə bilim kopyasıdır. Hətta JF-17 MiG-21-in yeni avionikalısı olduğunu yazanlar da oldu. Bu doğrudanmı belədir? Əlbəttə ki, xeyr. JF-17 MiG-21-in nə kopyasıdır, nə davamıdır, nə də yeni modelidir. Davam nədir? Məsələn, MiG-35 MiG-29-un davamıdır. Su-30, Su-35 Su-27-nin davamıdır. Baxsanız, bu təyyarələr ayırt olunmayacaq dərəcədə bir-birinə oxşuyur. MiG-35 MiG-29-a, Su-30, Su-35 Su-27-yə. Bəs MiG-21 ilə JF-17-nin arasında varmı belə bir oxşarlıq? Bir təyyarənin başqa bir modeli, məsələn Su-27, Su-34. Su-34 Su-27-nin bazasında hazırlanmış bombardıman təyyarəsidir. Su-34 hər nə qədər ördək burun, kanatlı bir təyyarə olsa da Su-27-yə oxşuyur. Kopya, məsələn Çinin J-7-si MiG-21-in kopyasıdır. Görürsünüz J-7 MiG-21-ə necə oxşuyur. Kopya belə olur. Bəs bu sadaladığım modellərə görə oxşarlıqlar MiG-21 ilə JF-17-nin arasında varmı? JF-17 MiG-21-in necə kopyasıdır, davamıdır, bazasında hazırlanıb ki, aralarında bir dənə də olsun oxşarlıq yoxdur. İndi isə JF-17 ilə MiG-21-in dizaynına baxaq. MiG-21 delta qanad dizaynlı bir təyyarədir, JF-17 isə sadə qanad dizaynlıdır. MiG-21-in hava girişi burnunda yerləşir, JF-17-də isə gövdənin sağında və solunda yerləşir. Həmçinin JF-17-nin quyruğu və şaquli stabilizator və arxa sükan funksiyalı bu arxa stabilizatorları da fərqlidir. Həm dizaynı fərqlidir, həm MiG-21-in quyruğu və arxa stabilizatorları arxaya meyillidir. JF-17-nin quyruğu dik formada, stabilizatorları isə yanlara açılı formadadır. Eləcə də bu təyyarələrin bir-birindən gövdəsi fərqli, kabinəsi fərqli, burnu fərqli. Bir sözlə JF-17-də dizayn baxımından MiG-21-dən bir əsər əlamət yoxdur. Bu qədər fərqli nə kopya olur, nə bazasında hazırlanmış olur, nə də davamı olur. JF-17 ilə MiG-21-in texniki cəhətdən də bir əlaqəsi yoxdur. Sürət olsun, manevr olsun, dırmanma sürəti, uçuş hündürlüyü, mənzili, silah yükü, ümumi texniki cəhətdən bu təyyarələrin bir-biri ilə heç bir əlaqəsi yoxdur. Nəticə olaraq JF-17 MiG-21-in nə kopyasıdır, nə davamıdır, nə də bazasında hazırlanıb. Heç bir əlaqəsi yoxdur. Bu qədər dostlar, ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Əgər elədirsə, videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Videonu bura qədər izlədiyinizə görə hər birinizə minnətdaram. İnşallah növbəti videolarda görüşərik.